Sağəmiz şagirdlər, 9-cu sinif ingilis dili dərslərimizə davam edirik. 4-cü bölmə Review Time dərsinə keçirik. Speaking Exercise 1A. Work alone. Sync of as many ways as possible to save time while working, studying, travelling or doing housework. Tapşırıq 1A yalnız iş, yəni özünüz edəcəksiniz bu tapşırığı. İşləyərkən oxuyarkən, səyahət edərkən və ya ev işləri edərkən vaxtınıza qənaət etməyin mümkün qədər çox yollarını düşünün. Fəaliyyətləri edərkən vaxta necə qənaət edə bilərsiniz? Bunun yolları haqqında düşünün özünüz. Exercise 1B. Working groups and follow the instruction. Komanda işi və təlimatları izləyin. Choose one facilitator to lead discussion. And make sure everyone has a chance to speak. Müzakirəyə rəhbərlik edə biləcək bir vasitəçi seçin və hər kəsin danışma şansı olduğundan əmin olun. Choose one scribe to write down all the ideas. Bir katib yazar seçin ki, onun bütün ideyaları, fikirləri yazsın. Share your ideas. Fikirlərinizi paylaşın. Present your group's best ideas to the class. Qrupunuzun ən yaxşı fikrini sinifinizə təqdim edin. Which ideas would you like to try? Hansı fikri cəhd etməyi istəyirsiniz? Yəni burada bir debat qrup debatları yaradın, katib seçin və vaxtla bağlı və vaxt qənaəti ilə bağlı bir debate hazırlayın yana ən gözəl fikri sinifinizə təqdim edin qrupların vocabulary lüğət exercise 2A complete the sentences with the words in the box qutudakı sözlərlə aşağıdakı cümlələri tamamlayın öncə kəlmələrin mənalarına baxaq intelligence zəka idle boş accomplish yerinə yetirmək nail olmaq suggest təklif investment invest yatırım evidence dəlil beneficial faydalı involve daxil olmaq əhatə etmək iştirak etmək extremely son dərəcə receive almaq sophisticated inkişaf etmiş keçirik cümlələrimizə one it can be to share your feelings with someone you trust bu yəni öz fikirlərini paylaşa bilərsən inandığın insanlarla burada hansı yaza bilərik? Yəni nə ola bilər? Paylaşmaq it can be beneficial, faydalı ola bilər. Öz düşüncələrini, fikirlərini sən inandığın insanlarla paylaşmaq. To you can inthink if you believe in it. Əgər bir şeye inansan, hər hansı bir şeyi nəyə bilərsən, burada da, yəni nail ola bilərsən üstəsindən gələ bilərsən accomplished olacaq you can accomplish anything if you believe in it 3 all students will certificates after completing the project successfully bütün tələbələr layihəni müvəffəqiyyətlə bitirdikdən sonra sertifikatlar nəyinəcəklər əlbəttə ki sertifikat alacaqlar will receive certificates olacaq 4 save the was a highly and elegant woman sevda yüksək necə bir qadın ola bilər elegant sevda was a highly sophisticated and elegant woman olacaq 5 the students were given an test tələbələrə bir nə testi verildi burada intelligence testi olacaq zəka testi 6 the police asked a man to give them as much as possible police bir adama mümkün qədər çox nə verməyini dedi, istədi, soruşdu. Burada evidence olacaq, sübut, dəlil. Yani, 7 I am grateful to all the teachers for their help. Mən bütün müəllimlərim köməyinə görə necə minnətdaram. I am extremely grateful olacaq, həddindən çox minnətdaram. 8 Imran didn't evade his entire all day. İmran bütün tətilini nə etdi? Burada, yəni idle away olacaq. Bütün tətil boyunca boş olmadı, yəni məşğul oldu. Idle boş idi. 9. Our company needs. Bizim şirkətin ehtiyacı var, lazımdır. Nə ola bilər? Investment olacaq. Invest yatıram. 10. Shayk wants to as many people as possible in the school. Events. Şaiq istəyir ki, məktəb tədbirlərində mümkün mümkün olduğu qədər çox insan nə iləsin, involve iştirak etsin, olsun. Elayvan, what do you I read during all days? Mən tətil boyunca nə oxumalıyam? Sən nə edə bilərsən burada? Suggest təklif olacaq. Sən mənə tətil boyunca nə oxumağı tövsiyə edə bilərsən, təklif edə bilərsən, bu şəkildə tamamlayırıq. Exercise 2B. Listen and check audio script 11. Dinləyin və yoxlayın. Səs yazısı 11-i dinləyəcək və 2A-da verdiyimiz cavabların düzgünlüyünü yoxlayacaq. Səs yazısını dinləyək. Audio script 11. 1. It can be beneficial to share your feelings with someone you trust. 2. You can accomplish anything if you believe in it. 3. All students will receive certificates after completing the project successfully. 4. Sevda was a highly sophisticated and elegant woman. 5. The students were given an intelligence test. 6. The police asked the man to give them as much evidence as possible. 7. I'm extremely grateful to all the teachers for their help. 8. Imran did not idle away his entire holiday. 9. Our company needs investment. 10. Shaikh wants to involve as many people as possible in the school events. 11. What do you suggest I read during holidays? Grammar, accessory, choose the correct alternative. üzgün alternativi seçin one you can judge to book a book by its cover burada yəni sən bir kitabla bağlı onun üz qapağı ilə bağlı yəni ilk görünüşü ilə bağlı qərar verə bilməzsən burada da to book registrasiya etmək ayırtmaq mənasındadır ebook isə bir kitab mənasını əlbəttə ki burada ebook olacaq to what to waste a waste of time and money Yəni bir zamanı boşuna istifadə etmək və ya pul istifadə etmək nədir? Burada da baxırıq, and verildiyinə görə ikili eyni olmalıdır. A waste of time olacaq and money. Burada a waste of time bir zaman boşa xərclənməsi və pul bu şəkildə olacaq. Fayl istifadə etməyəcək. 3 I still began to daydream. It daydream about what she would do if she won the lottery. I sell loteriyanı udarsa nə edəcəyi ilə bağlı xəyal qurmağa başladı. Burada begin to daydream olacaq, fel olaraq istifadə edəcək. For if you wish, if wish good advice, see an old man. Əgər sən yaxşı məsləhət istəyirsənsə, bir yaşlı adama bax deyim kimidir bu. Burada da biz wish olacaq. If you wish, yəni a feel mənasını istifadə edəcək if you wish good advice 5 the company will make a decision and a contact contact the people involved şirkət bir qərar qəbul etməli və insanları iştirak üçün insanlarla əlaqə saxlamaalıdır burada da make a decision and contact olacaq fel istifadə edəcək contact people involve 6 Colin enjoys to respect the respect of his classmates Colin sinif yoldaşlarının hörməti ilə həzz alır Burada da enjoys the respect of his classmates olacaq onun sinif yoldaşlarının hörmətindən həzz alır 7 Samir sent us the copy to copy of the documents yesterday Samir bizə dünənki dokumentlərin kopyasını göndərdi. Burada da dünənki dokumentlərin kopyasını, nüsxəsini dediyimizdə the copy of the documents olacaq isim olaraq istifadə edəcək. Eight the numbers have been confirming time for a change time and time again. Nömrələr dəfələrlə demək istəyir, təsdiqlənib Burada da time and time again olacaq. Time for it change, dəyişmə vaxtıdır, bildiyimiz kimi 4-cü bölmədə keçmişdik. Nine, luckily, luckily help arrived killing time in the nick of time. Xoşbəxtlikdən kömək vaxtında gəldi deməkdir. Burada in the nick of time Yəni nə gec, nə tez, tam zamanında. Killing time isə vaxt öldürmək mənasında idi. Yadımızda qısalaq. Then Aidan ran out of time, time's off and didn't finish the last question. Aidan vaxtını bitirdi və son sualı bitirə bilmədi. Yəni vaxtı onun tükəndi, son sualı bitirə bilmədi. Burada ran out of time bilir ki, vaxtı bitirmək qurtarmaq, time off isə istirahət vaxtıdır. Əlbəttə ki, aydan vaxtını bitirdiyinə görə run out of time olacaq. Didn't finish the last question. Bu şəkildə tamamlayacaq. 4-cü bölmənin review time bu qədər. Digər dərsdə görüşəndəyik. Sağ olun.